bəlkəmi sərbəst olmaq üçün evdə dustaqdır, bəs nə? Əri qoymur, geyinə bilmir. Geyinənə də bir mız qoyur. Düşdüsən başıva. Sən ancaq gecə 5 dəqiqəlik basılmağa layiqsən, pis yox. Başqa heç nə. Xəbərin olsun. Həyat sərfim ondan ibarətdir. Bir şey ki, restoranda gəyib oturursan, bu niyə belə edir? Xarabadan köçüb getseydim Allah'a. Bir an görüm. Bir kürsən başla. Nə yiyirəm ki mən yazıq. Elə danışırlar ki, elə bir nə yiyirəm.